Bataklan'da yeniden konsert geçirilir. Zal Muğani Sting'in konserti ile birlikte kapılarını ictimaiyete yeniden açır. Konsert ötən il bu zalda 90 nəfərin ölümünə səbəb olan terror hücumlarının olduğu səhifəni bağlamağa yardım məqsədi daşıyır. Səlim Cəqlul şəhərin daha xoşbəxt vaxtlarını yadına salır. Mən bu hücumlara görə kədərliyəm, çünki Bataqlan işçilərini tanıyırdım və oradakı abuhavanı çox sevirdim, deyə o bildirir. Bir çox baxımdan Paris normal halına geri dönüb, antiterror grafiti və yürüyüşləri artıq geridə qalıb. Terrorçuların hücum etdiyi digər yerlərdə bərpa işləri aparılıb və yenidən ictimaiyyət açılıb. Lakin ötən ilki hücum və bu ilin iyul ayında Nitsa şəhərində böyüklər və uşaqların ölümü ilə nəticələnən hücumun buraxdığı emosional izlər hələ də qalır. Terrorizm dəhşətlidir, çünki insanların etimadını sarsıdır, deyə psixolog Dominik Sepiela bildirir. Paris sakini Stefan Dantier'in cihazçıların hədəf aldığı iki yerin önündə restoranı var. Hücumlardan sonra məhəllə bir çox şey etmək üçün səfərbər oldu. Bu möhtəşəm idi. Amma Nitsə hücumu yaraların üstünü yenidən açdı, deyə o bildirir. Bazar günü Dantier digər Paris sakinləri ilə birlikdə qurbanların xatirəsinə kağız fənərlər yandıracaq. O deyir ki, bu məhəllənin daha öncəki vəziyyətə dönməsi uzun zaman alacaq.